Salam uşaqlar, bugün cümlə işləyirik və bizim deməli mövzumuz logikadır, məntiqdir. Logическое соответствие предложения, cümlələrin məntiqi uyğunluğudur. Videolarım davamlı olması üçün sadəcə bəyənməyiniz və abunə olmağınız kifayətdir. Uşaqlar, deməli 40-cı sual bizim belədir. Mən başladım çəkməyə, sonra beynim nəyisə error verdi. Səhvi də tapdım. Gəlin indi birinci sualdan başlayayım mən. Укажи логическое соответствие. Burada uyğunluğu göstərməliyik, məntiqi uyğunluğu. За ужином мы поговорим обо всем. Şam yeməyində hər şey haqqında danışarıq deyir. Мы обо всем поговорим после ужина. Burada deyir ki, biz hər şey haqqında şam yeməyindən sonra danışarıq. Xeyr, не после ужина, за ужином. Yemək yeyəndə. Мы поговорим обо всем, так как будем ужинать. Biz hər şey haqqında danışarıq, çünki şam yeməyi yeyəcəyik. Bu da gəlmir. Мы поужинаем, чтобы потом поговорить. Biz şam yeməyi yeyəcəyik, sonra danışmaq üçün. Мы поговорим обо всем, когда будем ужинать. Bəli, biz hər şey haqqında şam yeməyi yeyəndə danışarıq. Bu уже uyğundur. Мы будем ужинать для того, чтобы поговорить. Biz deyir şam yeməyi yeyəcəyik ona görə ki, sonra danışaq da belə deyək. Bu da uyğun deyil. İndi 41-ci sual. Укажите логически неверный ответ. Burada sual işarəsi qoymuşam, amma uşaqlar, çünki 2 dənə belə sual var. Burada deyir ki, səhvin tapın, amma əslində səhv yox, verный ответ, düzgün. Amma burada səhvin tapmalıyıq. Çünki baxdım ki, burada düzgün bu şəkildə olur da, yəni indi deyərəm nəyə görə. Düzgün olanı seçməli. İndi kitablarda olur da belə səhvlər. Verный ответ. Магазин работает до 2 часов дня. Burada deyir ki, mağaza günorta saat 2-yə, yəni 14:00-a qədər işləyir. Смотрите, надо пойти в магазин в первой половине дня, deyir. Надо пойти в магазин в первой половине дня. Günün birinci yarısında mağazaya getmək lazımdır. Amma biz demişik ki, birinci yox, ikinci yarısındadır. Düzdürmü? С 2 часов, saat 2-dən. Надо пойти за покупками утром. Deyir ki, səhər saatlarında alışverişə getmək lazımdır. Axı biz bilirik ki, günortadan sonra saat 2-dən sonra işləyir. Дальше. Пойду за покупками до обеда, deyir. Mən səhər yeməyindən, yəni nahar yeməyindən əvvəl alışverişə gedəcəm. Bu после обеда olacaq, не до обеда. Kuplю все необходимое вечером. Axşam lazım olan hər şeyi alaram. Bəli, bu düzdür. Yəni biz düz variantı seçirik. В полдень paydu за покупками. Deyir ki, günorta saat 12. Полдень yəni saat 12-dir də. Yəni günorta saat 12-də alışverişə gedəcəm. Bu da uyğun deyil. Görsünüzmü? Yəni burada neverный, səhv desə, burada səhv elə 4 dənə variant səhv çıxır, biri düzdür. Deməli, məntiqlə fikirləşsə, deməli burada verный ответ tapalıyıq. Bir dənə uyğun olan budur. Burada verный. İndi 42-də uşaqlar, neverный, yəni burada indi səhvi tapırıq. Səhv olan cavabı. Magazin работает с 2 часов дня. Mağaza, deməli, mağaza günorta saat 2-dən 14:00-dan işləyir. Надо пойти за покупками после обеда deyir. Nahar yeməyindən sonra mağazaya getmək lazımdır. Bəli, bu düzdür. Sonra необходимо пойти за покупками днем. Gün ərzində, yəni gündüz mağazaya getmək lazımdır. Bu da uyğun gəlir. Kuplю все необходимое до обеда deyir. Nahar yeməyindən əvvəl lazım olan hər şey alaram. Yox, çünki 2-dən axı başlayırlar. Ona görə də после обеда gedə bilər. Bu уже uyğun deyil C variantı. Paydu в магазин во второй половине дня. Deyir ki, günün ikinci yarısında mağazaya gedəcəm. Bəli, bu uyğundur. Вечером я paydu за покупками. Axşam saatlarında alışverişə gedəcəm. Bəli, bu da uyğundur. Deməli, bizdə səhv 41-dədir. Yəni, burada verный ответ tapırıq. Yəni, düzün. Amma burada səhv olanın tapırıq. Bu şəkildə. Хорошо. 43. Билеты на концерт будут продаваться с 1 по 7 февраля.
Burada deyir ki, konsertin biletləri 1-dən 7 fevrala qədər satılacaq. Baxın, bileti можно купить в начале февраля. Biletləri fevralın əvvəlində almaq olar. Düzdürmü? Bəli. Это мы можем уже взять как правильный ответ. Düzgün cavab kimi götürə bilərik. Билеты будут продаваться в конце февраля. Deyir ki, biletlər fevralın sonunda satılacaq. Xeyr. Можно будет взять билеты и в середине февраля. Deyir ki, biletləri fevralın ortasında da almaq mümkün olacaq. Yox, biz bilirik ki, burada 1-dən 7-sə, yəni bu əvvəlidir. И нужно купить билеты в середине. Билеты продаются со второй половины февраля. Biletlər fevralın ikinci yarısından satılır. Xeyr. Нужно купить билеты в середине февраля. Biletlər fevralın ortasında almaq lazımdır. Xeyr. 1-dən və 7-sən, deməli A variantı burada uyğundur. Дальше 44. Burada deyir ki, укажите логически верный ответ. Düzgün cavabı. Билеты в цирк будут продаваться со 2 по 8 января. Deyir ki, sirk biletləri 2-dən 8 yanvara qədər satılacaq. Biletı будут продаваться со второй половины января. Biletlər yanvarın ikinci yarısına satılacaq. Xeyr, əvvəlidir bu ikisi. Biletı будут продаваться в конце января. Bu sonunda deyir satılacaq yanvarın. Xeyr. Можно будет купить билеты в середине января. Biletlər yanvarın ortasında almaq mümkün olacaq. Xeyr. Можно купить билеты в начале января. Deyir ki, biletləri yanvarın əvvəlində almaq olar. D variantı bizdə düzdür. Çünki Y-də bileti нужно купить в середине января. Biletləri yanvarın ortasında almaq lazımdır deyə. Bu уже deməli getdi belə. Так. 45. Здесь совсем не жарко. Burada da deyir ki, логически верный ответ uyğun olan seçək. Здесь совсем не жарко. Yəni burada deyir heç də isti deyil, yəni də otaq normal. Окно нужно открыть. Pəncərəni açmaq lazımdır. Необходимо открыть окно. Pəncərəni açmaq vacibdir. Надо открыть окно. Pəncərəni açmaq gərək. Обязательно откройте окно. Mütləq pəncərəni açın. Можно не открывать окно. Pəncərəni açmamaq da olar. Çünki niyə? Çünki burada çox isti deyil. Niyə жарко? Ona görə biz Y variantı uyğun deməli cavab kimi götürə bilərik buradan. Keçək növbəti bizim deməli 46-cı sualımıza. 46-cı sualda uşaqlar biz nə etməliyik? Burada da укажите логически верный ответ. Здесь совсем не холодно. Deyir ki, burada heç də soyuq deyil. Необходимо закрыть окно. Pəncərəni bağlamaq lazımdır. Нужно закрыть окно. Pəncərəni bağlamaq gərəkdir. Lazımdır da belə. Можно не закрывать окно. Можно не закрывать окно. Pəncərəni bağlamamaq da olar yəni. Çünki ora çox soyuq deyil. Bəli, bunu C variantı götürərik. Обязательно закройте окно. Mütləq pəncərəni bağlayın. Окно надо закрыть. Pəncərəni bağlamaq lazımdır. Так, 47. Укажите логически неверный ответ. Burada da səhvi tapmalıyıq. Столовая работает с 12:00 до 15:00. Deyir ki, yeməkxana saat 12-dən 15:00-a qədər işləyir. В столовой можно пообедать. Yeməkxanada nahar etmək olar. Bəli, çünki 12-dən 15-ə qədər biz səhvi tapırıq uşaqlar. Можно будет поужинать в столовой. Deyir, yeməkxanada şam yeməyi yemək olar. Burada səhv, yeməkxana axşam deməli bağlıdır da 12-dən 3-ə qədərdir. Ona görə də bu səhv kimi biz bunu götürə bilərik. В столовой нельзя позавтракать. Bəli, burada deyir ki, deməli, yeməkxanada səhər yemək nельзя, yəni mümkün deyil də. Çünki, niyə? Çünki 12-dən işləyir. Невозможно поужинать в столовой. Burada da yeməkxanada şam yeməyi yemək mümkün deyil. Bəli, во время обеда столовая открыта. Və deyir ki, nahar vaxtı yeməkxana açıqdır. Bəli. Burada səhv olan, qalanları hamısı düzdür. Amma bu səhv olan budur.
Tak, deməli B variantı. Укажите логически неверный. Burada da neverni tapmalıyıq, yəni uyğun olmayan. Кафе работает с 19:00 до 22:00. Deyir ki, kafe saat 19:00-dan 22:00-a qədər işləyir. Можно позавтракать в кафе. Deyir ki, kafedə səhər yemək olar. Əlbəttə bu kafe axşam açılır axı. Bu уже uyğun deyil. Надо будет поужинать в кафе. Bəli, şam yeməyi edə bilərsiniz. В кафе днем нельзя пообедать. Gündüz deməli kafedə nahar etmək mümkün deyil. Невозможно в полдень пообедать в кафе. Əlbəttə, günorta deyir kafedə nahar etmək mümkün deyil. Можно вечером поесть в кафе. Axşam kafedə yemək olar. Deməli, bizdə A variantında səhv var. Укажите логическое соответствие. Мой друг не знает иностранных языков. Логическое соответствие, yəni mətnə uyğun olanı. Мой друг не знает иностранных языков. Mənim dostum xarici dilləri bilmir deyir. Gəlin baxaq. Мой друг говорит на иностранных языках. Mənim dostum xarici dillərdə danışır. Мой друг говорит и на родном языке. Mənim dostum həm xarici dildə, həm də ana dilində danışır. Мой друг говорит только на родном языке. Deyir ki, mənim dostum yalnız ana dilində danışır. Bəli, bu düzgün variantdır. Мой друг говорит на разных языках. Mənim dostum müxtəlif dillərdə danışır. Axı biz burada oxumuşuq ki, mənim dostum xarici dilləri bilmir. Мой друг говорит не только на родном языке. Mənim dostum yalnız ana dilində danışmır. Yəni xarici dildə də danışır. Yəni bu səhvdir. 50-də Так, мой друг не изучал историю древнего мира. Mənim dostum qədim dünya tarixini öyrənməyib deyir. Мой друг знает даже историю древнего мира. Mənim dostum hətta deməli qədim dünya tarixini bilir. Xeyr. Мой друг знает только историю древнего мира. Mənim dostum yalnız qədim dünya tarixini bilir. Мой друг знает не только историю древнего мира. Mənim dostum təkcə qədim dünya tarixini bilmir, yəni başqalarını da bilir də, belə deyək. Мой друг не знает историю древнего мира. Burada mənim dostum qədim dünya tarixini bilmir. Bəli. Мой друг знает и историю древнего мира. Mənim dostum qədim dünya tarixini də bilir. Все. И последний вопрос. Эта река разделяет правую и левую части города. Burada da uyğunluğu tapmaq lazımdır. Deyir ki, bu çay şəhərin sağ və sol hissələrini ayırır. Эта река находится напротив левой части города. Bu çay deməli şəhərin sol hissəsinin qarşısında yerləşir. Эта река находится в правой части города. Bu çay şəhərin sağ hissəsində yerləşir. Biz demişik ki, эта река разделяет правую и левую части города. Yəni ortadan keçir. Düzdürmü? Эта река находится в левой части города. Bu çay şəhərin sol hissəsində yerləşir. Эта река находится напротив правой части города. Bu çay şəhərin sağ hissəsinin qarşısında yerləşir. И эта река находится между правой и левой частями города. Bu çay şəhərin sağ və sol hissələrinin arasında yerləşir. Yəni düzgün variant bizdə Y variantıdır. Belə uşaqlar, sağ olun, görüşərik.